Selamlar dostlar, kanalımıza hoş geldiniz. Yeni bir videoyla karşınızdayım. Bugünkü videomuzda aziz dostlar ölümcül karşı durma oynayacak ve öyle bir güzel bir evde oynayacak ki villada, yani villa her şey var içerisinde. Ne bileyim, ola BMW'si zaten her şey ne istiyorsan vardı yani. Bu arada da yanma iki YouTuber var, konaklarımız var. Birisi Ümit Sadıkov, birisi ise Murat'ıydı. Hoş geldiniz. Hoş gördük. Ümit Salam Bey, Mələk Qaqam, hoş gördük. Hamının sabahı, gün ortası, axşamı xeyir olsun. Bu günləri möhtəşəm bir xəritədə sizlərlə bir yerdə olacaq dostlar, nəyə görə? Marsan böyük ehtimal fraqment qoyacaqsan, la videonun başlanına, yoxsa yox? Bəli, bəli, o fraqmentsiz olmaz. Oy, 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 o fraqmenti mən doğrayacağam dostlar, mükəmməl bir şey alındıracaq, alındırıb daha doğrusu Mahir. Sadəcə dostlar, like atıb fikrinizi bildirməyi yaddan çıxartmayın. Hələ hər üç kanala da abunə deyilsəniz, aşağıdan abunə olub, orada bir balaca zınqırov şəhəsi var, onu da aktiv etməyi unutmayın və söz Mahirdədir, buyur. Və oyunumuza başlayaq. Başla görüm qaqa, hazır ver. Biz ikimiz bir, sən təksən. Bəli, bəli. Yatduq, ready baby. Ready baby. Burada 31 headshot'ım var. Ay, arxa fonu şəklə, bəx başqa idi, yəni ki verdin, bəx başqa idi, indi başqa. Hər dəfə dəyişir. Super, mənsin yoxdur sən. Mənsin yoxdur. Valla nə edəcəyimi heç bilmirəm, o mala bir evin villasının qarşısından başlayıram. Deməli deyir ki, evdə bir dənə qarpız var, Sabirabaddan gəlmə qarpız var, onu alıb ora aparmalısam, bilməm, neysə. Videonun adını tapdım da, Sabirabad qarpızını tapdıq. Burada bir çanta var. Qarpızı al. Ay, yani deyəni öldürmeyin məni, deyə ki, qarpız almaq istəyirəm, bula məni gəlmə öldürmə. Haydi, mən sən... Sən pivə pustasını... Evet, mən sənə oxunan öldürərəm, da başa düşdün. Allah, mən onu vurmadım, o sonra vuracaq. Bilirəm, bilirəm, mən səni tanımıram, qəqə, sən profesional oyuncusun. Bunlar da evlərin qoruyurlar sanki, elə bir. Mahir, sənə gələk bir dənə bot artırardıq, ey, burada. Ümit götürüb gedib, qaç. Yox, hə. Baxa. Ay, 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 Allah. Hani kılmadın, kartızı kılardım orada. Mahir, yani xətirinə dəyməsində doxduq bir kənara, deyə duruzma, duruzma, suluşma, suluşma, qaqaş, videodur, mən sənə öldürüm, həni ya. Qadan qalam, ay, Mahir. Sən verin, qarpızı alaq biz. Qarpızı biz aldıq, ey Mahir, sən yox. Haa? Ben sənin tüzü qurmazdım. Qarpız əlimdə qaldı. Mahir, aynaya bax, aynaya vur görür məni. Mahir, sən yenə durursan, qaqaş. Sən ev, biz götürürüm. Mahir, sən gizləməliyəm. Biz qarpızı götürəndə bizim dalımızdan düşməlisən, qaqaş. O qaqaş, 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 verma, verma, verma. Mahir, elə yerə keçirəm, Mahir məni aynadan vuranmır. Doğru, haa? Allah. Bir güləyə öldürəm. Mahirə gözləyirdi dostlar. Onu içim aşağı saxlar. Mahir, gəl yanda mən tək olardım, siz ikiniz bir olacaq, hə? Siz ikiniz bir olardınız, mən təyəməm. Problem yoxdur, bundan sonra keçərsən qarşıya. Orda. Göt. Ya bir çəkil lan. Çəkil. Lan burda qaldım. Lan burda ilişkidir. Dövmək çıxmasa da məlində qalır qarpız. Ay, qarpızı bir kirağa qoyam, lan doldurum. Ay, Allah öldürür bizi. Ay, da. Ay, bunu bu nasıl elədi? Qarpızın üstündə bir əşkə götürüb kaçmalıdır. Allah'a atlasın, kütlə ilişkidir aldıq, inansan. Məndə də həllədir, qarpızı alır əlində. Görsən, bahalı qarpızdır, onun üçün. Villadan qarpızı uğurlamaq olmur. Sabı bax, qarpızıdır da. Bir bax altı, bir bax altı. Ayda, şeydən məcələ, ümid orda demid. Ümid ara vurursan, sağ tərə, reis ol. Ümid də sağım solum ilə qalıb. Allah, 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 Məzahir burda nəyiniyir? Canım, ay Məzahir. Məzahir yaddan çıxardırıq, sən düzgün eləmirik. Ay, nə mən? Qoy da villamızda yaşayaq da, qoy da. Bak, qəşən hovuzu var. Nəm,
Həyatdır da yani, ümumiyyətlə yaşamaq. Sən bu qarpızı on gələn aça biləcək mi? Qaçır. Ha? Ama qaçır. Silah öldü şey. Bu əlimdə şu neydi ha? Gəl gəl tez gəl. Ay Allah, ay Allah. Vurma vurma mahremə qarpızı qoyum. Qoymur, gəlmişəm. Öldüm. Rəhmətli gözəl adam idi. Yox, Murad, hal-hazırda bu qarpı sistemi istəmir. İndi test serverdə yax, ona görə. Məsələn, qız başladı ha. Ha? Ay! Oo, oo! Qarpızı götürmək lazım. Qarpızı götürmüşdüm olmalı. Ve görmüştü ya nerede şu anda. Hamile maraqlıdır, qapız hardadır? Eyyy. Ümid aşağıda. Bilek ay sağ ol, qabaq qabaq. Ümidini qarpızı ilişib qalarsan çəkil. Ooo. Valla qarpızı aldım, gətirdim, gəlmədi. Qarpızdan qurtulmağı yolunu bilirəm mən. Diqqət, bomba atıram. Ümit, bir dənə karla vur Ümit bura. Başdı. Allah! Bayaq boğulur, gəlin Ümidi çıxardın. Süni nəfəs. Nəfəs. Maalesef suni nefes. Haradadır? Baxdın yandayım. Ama kaçan haradadır ya, gez gez kurtarmak bilmir. Haradasın? Valla ben de sen aktarım. Haa şey, Ümit burada boğulurdu, basayın da boğulur, gez suni nefes. Eti gezdim, evi her yerin gezdim, ümidi tapanmadım. Qarpızın yanında qarpız. Bakalım bir defa qarpızın yanına gelmek ki, görüm ümidi oradadır mı? Gedim haraları fırlanır. Geldi, geldi. Ooo, vaaav. Elvaydı, elvaydı, güzel idi. Dediğiniz için çok teşekkür ederim. Necə idi Sabirabad qarpızı, necə idi? Maraqlı və super idi. İnşallah test serverdən qutarsın dostlar. Test serverdən qutarsın sizlərin hüzrünüzə təqdim olanda hər şey super olacaq. İnşallah. Sağ olun, görüşərik dostlar.